Bəli, iqtisadiyyat xəbərlərinə baxırsınız. İşğaldan azad edilən ərazilərin turizm inkişaf strategiyası hazırlanır. Bura turizm sənayesi ilə bağlı müxtəlif marşrutlar, layihələr və məhsullar daxildir. Hələ ötən əsrin 30-cu illərindən Şuşadakı kurort müəssisələri, pansionat və sanatoriyalar, turşu yaylaqları, Şəkilli bulağı, İsa bulağı, əfsanəvi Cıdır düzü buraya səyahətə gələnlərin sevimli istirahət yeri olub. Ağdam Kəlbəcər ərazilərinin turizm rekreasiya potensialı bölgənin beynəlxalq səviyyədə tanınmasının əhəmiyyətini artırıb. Yenidən qurma işlərinə start verilməsi Qarabağın turizm imkanlarını dirçəldəcək ki, bu da dünyanın dörd bir tərəfindən Dilbər Gülşəmizi görmək istəyən turist axınını təmin edəcək. Hələlik ilkin konsepsiyanın qurulma mərhələsində müəyyən klassiklar var ki, onların hər birinə uyğun olaraq turizm məhsullarının yaradılması istiqamətində işlər görüləcək. Turistləri həmişə təbii mənzərələr, tarixi abidələr, tarixi mədəni abidələr. Bunlar bu kimi cəlb edicilik var. Digər tərəfdən nəqliyyat logistikasının olması, deyək ki, həm sürətli nəqliyyat növü olan aeroportların orada olması, çünki bilirsiniz ki, o Füzuli'də böyük aeroport artıq nəzərdə tutulur. Bu da turistlərin oraya getməsini təmin edən əsas sürətli vasitələrdən biridir. Digər tərəfdən dəmir yolunun açılışı, və avtomobil nəqliyyat magistrallarının yeni çəkilişi, bunların hər biri deməli turistləri ora cəlb edən əsas bir deyək ki, vasitələrdir. Klasterlara əsasən Şuşada mədəniyyət, tarix, festivallar, tədbirlər turizmini inkişaf etdirmək mümkün olacaq. Ev turizmi anlayışı əksər bölgələrimizdə hələ indi təşəkkül tapdığı halda Şuşada ev turizmi ötən əsrin ortalarında yaranıb. Təxmini hesablamalara görə 2000 ailədən artıq rayon sakini mənzillərini turistlərə kirayə verib. Kəlbəcər, Laçın istiqamətində mədəniyyət, tarix, qış turizmi, sağlamlıq turizmi, məsəl üçün, məhsulları yaratmaq olar. Məsəl üçün, Zəngilan Qubadlının öz ayrılıqda, məsəl üçün, turizm klasteri kimi baxmaq olar. Ağdam, Cəbrayıl, Füzuli istiqamətində, misal üçün, nəzərdə tutulur ki, baxılır bu məsələyə ki, bir layihə kimi qara turizmin inkişaf etdirilməsi, yəni ki, işğalın, müharibənin yekunlarını çılpaq şəkildə turistlərə nümayiş etdirilməsi, yəni ki, o dağıdılmış evləri, məkanları qoruyub, elə də saxlayaraq birbaşa göstərmək ki, Qarabağ bölgəsində fəaliyyət göstərəcək bələdçilərin hazırlanması istiqamətində də lazım işlər görülüb. Bölgədə təhlükəsizlik məsələləri tam bərpa olunandan, infrastruktur və yenidən qurma işləri bitdikdən sonra həm yerli, həm də xarici turistlər üçün Qarabağ yenə öz əsrarəngizliyi ilə çox cəlb edici olacaq. Nuranə Babayeva, Atababa Vəliyev, İqtisadiyyat Xəbərləri. Beynəlxalq bazar